Bu həftə Premier Liqanın 20-ci turu çərçivəsində növbəti böyük oyun baş tutacaq. Xəzər Lənkəran və Neftçi ölkə çempionatında 28-ci dəfə üz-üzə gələcəklər. Geridə qalan oyunların 9-unda paytaxt komandası, 7-sində isə Ağ Yaşıllar qələbə qazanıb. Digər 11 oyun heç-heçə ilə bitib. On üç dəfə Neftçini evində qəbul edən Xəzər Lənkəran doğma meydanda 6 oyunda qələbə qazanıb, 5 dəfə heç-heçə edib və yalnız 2 görüşdə məğlub olub. Komandalar arasında bu mövsüm Lənkəranda keçirilən birinci oyun isə qolsuz heç-heçə ilə yekunlaşıb. Hazırki mövsümün son 5 turunun statistikasına görə Xəzər Lənkəranın 2 heç-heçəsi və 3 ardıcıl qazanılmış qələbəsi var. Neftçi isə son 5 oyunun 2-sində məğlub olub və 3-ündə qələbə qazanıb. Embila Top keçdi Pit Onun zərbəsini stadiyodan qara yekunlaşdırmaq lazımdır bu ucunu Bəli, gol Son, indi daha biri, indi David Sakoni, Sakoni topladı, vura bilər zərbəni, 2-0. Adrian Pitt ötürməsi, Mbilla. Fərqli cəhəti, topu özündə çox saxlaması və bunu ustalıqla etməsi indi Skalvelli ötürməsi, Mbilla. Dubl. 4-1. Başla qafiyə zərbə və qol! Xəzər Lənkəran hesabatı ikinci hissənin əvvəli və qolun müəllifi Skar Atak edir. Xəzər Lənkəranın bu mövsüm ev oyunlarında 3 qələbəsi, 4 heç-heçəsi və 2 məğlubiyyəti var. Neftçinin səfər statistikası isə belədir. 3 qələbə, 2 bərabərlik, 4 məğlubiyyət. Bazar günü keçiriləcək görüş Xəzər Lənkəranın baş məşqçisi Mustafa Dənizli üçün ilk böyük oyun olacaq. Futbolçulardan Elnur Abdullayev son turda aldığı sarı vərəqəyə görə oyunu buraxmalı olacaq. Həmçinin Adrian Pitt və Slavik Alxasov zədələrini tam sağaltmayıblar. Xəzər Lənkəran Neftçi oyunu bazar günü 9 fevral saat 16:00-da.
Xəzər-Lənkəran Mərkəzi stadionunda keçiriləcək. Hər birinizi komandanı dəstəkləməyə dəvət edirik.